Az taxılçılıq rayonlarından hesab olunan Cəlilabadda taxıl əkinə maraq ilbəil azalır. Kəndlilərin əkin sahələrinə vaxtı-vaxtına lazım aqrotexniki qulluq göstərə bilməməsi məhsuldarlığa ciddi təsir edir. Sonda isə xərclərin çox, gəlirin az olması kəndlilərin pay torpaqlarını icarəyə verməsinə gətirib çıxarır. Kombay olur, traktor olmur, kombay olmur. Belə-belə mən üsbət eləyib, tapa bilmirəm ki, onun xərcini ödəmək üçün, ona görə də mənə bu icarəyə verilən bu torpağımı, hər şeyimi də ödəyir. Bəzi fermerlər hesab edir ki, yağıntı normal düşsə sahələrdən kifayət qədər məhsul götürmək mümkündür. Havaların da yaxşı keçməsi, taxılımızın daha da inkişafına, daha da mümbit hərəkət inkişafına böyük təkən yaradır. Taxıl əkindən imtina edib başqa yol seçən fermerlər də az deyil. Malqara yeminin baha olduğunu görən kəndlilər taxıl sahəsini bu il dincə qoyaraq ot əldə edib satmağı daha məqsəd uyğun hesab edir. Otdan götürdüyüm gəliri taxıldan götürə bilmirəm. Taxılın maya dəyəri bizə ucuz başa götürürlər. Bizdən ucuz götürürlər. Amma onun əkinə sərf elədiyimiz xərc baha başa gəlir. Ona görə də əkmək bizə sərf eləmədi. Qazax rayonunda da vəziyyət fərqli deyil. Əsasən əkinçiliklə məşğul olan Yuxarı Salahlı kəndində ötən illərə nisbətən bu il 50 hektardan çox sahəyə taxıl səpilməyib. Əvvəlki illərdə də qarın yağmaması və suarma suyunun olmaması nəticəsində məhsullarlığın aşağı düşməsi fermerlərdə taxıl səpinə marağı azaldıb. Hələ bu azmış kimi gəmiricilərə qarşı kütləvi tədbirin görülməməsi nəticəsində gəmiricilərdə sahələrə xeyli ziyan vurur. Çünki artıq adamlar müəyyən əziyyət çəkir, xərç çəkir, torpağın əkilməsi, toxum alınması, səpilməsi, nəticədə suyun olmaması həmin fermerin birbaşa ziyanla əmələ gəlməsinin səbəbi olur ki, növbəti, məsələn, bu il bizdə əvvəlki illə müqayisədə taxıl sahəsinə də əkinin ümumiyyətlə 50 hektar azalmışdır. Sıra olduqca ziyan verir havaların quraq keçməsi, həm ziyanvericilərin inkişafına şərait yaradır, həm də ki, taxılın inkişafı üçün çox əlverişsiz şərait də hal-hazırdır. Bu gələcək işlərimizə olduqca mənfi təsir göstərəcək. Dövlət Statistika Komitəsi ötən ilə müqayisədə bu il dənli bitkilərin əkin sahəsinin azaldığı haqqında məlumat verib. Komitədən bildiriblər ki, ötən ilə müvafiq dövrü ilə müqayisədə payızlıq bitkilərin əkin sahəsi 11,5%, o cümlədən buğdanın əkin sahəsi 17,2%, arpanın əkin sahəsi isə 0,1% azalıb. Aqrar sahə üzrə mütəxəssis Vahid Məhərəmov bildirdi ki, ötən il baş verən su çatışmazlığından sonra bir çox fermer bu il taxıl əkinə risk etmədi. Bundan əlavə, ötən illərdə dənli bitkilərə ayrılan subsidiyaların nəzarətdə olmaması yerli icra hakimiyyətləri tərəfindən statistik rəqəmlərin şişirdilməsinə səbəb olurdu. Lakin nazir dəyişdikdən sonra, yeni nazir gəldikdən sonra o artıq demək olar ki, bu sahəni nəzarətdə saxlayır. Yəni, hansı rayona nə qədər subsidiya verilir, bunun hamısını onlar Kənd Təsərrüfatı Nazirliyinin statistikasında bunu yerləşdiriblər. Ona görə də indi rayonlarda bir çox halda dediyim kimi yerli icra orqanları artıq rəqəmləri şişirtməkdə maraqlı deyil. Əkin sahələrinin azalmasının məhsuldarlığa təsirinə münasibət bildirən ekspert hesab edir ki, yağışlar yağsa və suarma lazımı qayda aparılsa məhsuldarlıq da azalmaq olmaz. Ümumiyyətlə, indi vəziyyətə baxmaq lazımdır. Bu, dediyim kimi, ola bilsin əkin sahəsinin azalması, ola bilsin ki, məhsuldarlığa təsir etmədi. Yəni, bunu zaman göstərəcək, bu ilki iqlim şəraiti göstərəcək. Əgər yağış normal yağacaqsa və yaxud da su ehtiyatı vaxtında görüləcəksə, ola bilsin, suvarma vaxtı vaxtında aparılsın, ola bilsin, məhsuldarlıq nisbətən artırmaq mümkün olsun. Yəni, əvvəlki kimi məhsuldarlıq ola bilsin, düşməsin. Vahid Məhərəmov vurğuladı ki, yaz mövsümündə yağışların yağması çaylarda su bolluğuna səbəb olacaq. Bu zaman isə aidiyyatı qurumlar suyu anbarlarda toplamalı, suvarma zamanı fermerlərin istifadəsinə verməlidir. Yaranmış bu vəziyyətdən istifadə olunmalıdır. Bu sahəyə məsul olan məmurlar çalışmalıdır ki, su bolluğundan istifadə edib suyun bir hissəsini ehtiyat anbarlarda toplasınlar, su hövzələrində toplasınlar və əkin vaxtı həmin sudan səmərəli istifadə edilsinlər. Əgər belə olarsa, əlbəttə bizim problemimiz olmaz. Mütəxəssis məhsul istehsalı zamanı digər ölkələrin təcrübəsindən, xüsusilə İsrail təcrübəsindən yararlanmağı məsləhət görür. Azərbaycan kimi digər arid zonada yerləşən ölkələrin istifadə etdiyi bu metod əsasən sudan qənaətlə istifadə etməklə daxili tələbatı tam şəkildə ödəmək mümkündür.